Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Akademik Musiqili Teatrın aktyoru, əməkdar artist Novruz Qartal xəstəxanadan evə buraxılıb. Bir az xəbər verir ki, bu barədə yenicək azı açıqlamasında aktyorun həyat yoldaşı Zərgələm Əliyeva bildirib. Özü ağır xəstəliyə düşər olduğundan xəbərsizdir. Xərçəng xəstəsi olduğunu həkimlərdə biz də gizlədirik ondan. İstəmirik ümitsizliyə qapılsın. Xəstəxanadan evə gətirmişik. Uzanır, az-az danışır, çox zəifdir. Bəzən huşu gedib gəlir. Heç bilmirik necə olacaq. Amma sağalacağına inanır. Deyir, sağalacağım, səhnəyə çıxacağım, fəxrə adalacağım. Mənə ev verəcəklər, kirayədən canım qurtaracaq. Allaha təvəkkül, dua edirik ki, sağalsın, heç olmasa biraz yaşasın. Onsuz da onkoloji xəstədir, nə qədər yaşayacağını Allah bilir. Heç olmasa sağlığında ev versəydilər, gözü arxada qalmazdı. Yaşamağa ümidi artardı. Adam illərini sənətə, səhnəyə həsr edib. Amma zəhmətinin bəhrəsini görməyib. Ömrü boyu kirayələrdə qalmışıq. Bu da onun səhhətinə təsirini göstərdi, çəkdiyi əziyyətlər, stres, çətinliklər onu yatağa saldı.